Bu vaxt saysız-hesabsız adam bir-birini sıxışdıra-sıxışdıra ora yığıldı. İsa əvvəl şagirdlərinə danışmağa başladı. Fariseylərin mayasından, yəni ikiyüzlülükdən özünüzü gözləyin. Elə örtülü bir şey yoxdur ki, aşkara çıxmayacaq və elə gizli bir şey yoxdur ki, bilinməyəcək. Buna görə də qaranlıqda dediyiniz gün işığında eşidiləcək. Bağlı qapı arxasında qulağa pıçıldadığınız damlardan bəyan olunacaq. Ey dostlarım, sizə deyirəm, bədəni öldürən və ondan sonra başqa heç nə edə bilməyənlərdən qorxmayın. Amma kimdən qorxmaq lazım olduğunu sizə göstərim. Adamı öldürəndən sonra cəhənnəmə atmağa ixtiyarı olan Allahdan qorxun. Bəli, sizə deyirəm, ondan qorxun. 5 sərçə 2 qara pula satılmırmı? Onlardan biri belə Allahın qarşısında yaddan çıxmır. Sizin başınızdakı saçlar belə sayılıb. Qorxmayın, siz saysız hesabsız sərçədən daha dəyərlisiniz. Mən sizə deyirəm, hər kim insanlar qarşısında məni iqrar etsə, bəşər oğlu da onu Allahın mələkləri qarşısında iqrar edəcək. Amma insanlar önündə məni inkar edən, özü də Allahın mələkləri önündə inkar olunacaq. Bəşər oğluna qarşı bir söz deyən hər kəs bağışlanacaq, amma müqəddəs ruha küfr edən bağışlanmayacaq. Sizi sinagoglara, başçıların və hökmdarların qarşısına gətirəndə özünüzü necə müdafiə edəcəyiniz və yaxud nə deyəcəyiniz barədə qayğı çəkməyin. Müqəddəs ruh sizə o anda nə deməli olduğunuzu öyrədəcək. İzdihamdan bir nəfər İsa'ya dedi: Müəllim, qardaşıma de ki, mirası məndən bölsün. İsa ona belə cavab verdi: Ey insan, məni kim üzərinizə hakim ya vəkil qoyub? Sonra İsa onlara dedi: Diqqətli olun, hər cür tamahkarlıqdan özünüzü qoruyun. Çünki insanın həyatı var-yoxunun bolluğundan asılı deyil. İsa onlara bu məsəli danışdı. Bir varlının torpağı bol məhsul verdi. Bu adam ürəyində düşündü: Məhsulumu qoymağa yerim yoxdur. Axı, neyniyim? Sonra dedi: Belə edərəm. Ambarlarımı söküb, daha böyüklərini tikəcəyəm. Bütün taxılımı və malımı oraya yığaram. Canıma deyərəm: Ey canım, illərlə kifayət qədər var dövlət yığmısan, indi dincəl, ye, iç, kef elə. Amma Allah ona dedi: Ay axmaq, bu gecə canını səndən alacaqlar. Bəs hazırladığın kimə qalacaq? Özü üçün xəzinə toplayan, amma Allahın önündə varlı olmayan hər bir insanın axırı da elə olacaq. İsa öz şagirdlərinə belə dedi: Buna görə sizə deyirəm, nə yiyəcəyik deyə canınız üçün, nə geyinəcəyik deyə bədəniniz üçün qayğı çəkməyin. Can yeməkdən, bədənsə geyinməkdən daha vacibdir. Qarğalara baxın, onlar nə əkir, nə də biçir, nə ambarları, nə də zirzəmiləri var. Amma Allah onları yedizdirir. Siz quşlardan nə qədər qiymətlisiniz? Hansı biriniz qayğı çəkməklə ömrünü bir anlıq belə uzada bilər? Əgər siz elə balaca şeyi etməyi bacarmırsınızsa, nə üçün başqa şeylərin qayğısını çəkirsiniz? Zambağların necə böyüdüyünə baxın. Onlar nə zəhmət çəkir, nə də ip əyirir. Lakin sizə bunu deyirəm ki, bütün cah-calalı içində olan Süleyman belə bunlardan biri kimi geyinməmişdir. Ey imanı az olanlar! Bugün çöldə olub, sabah ocağa atılan otu Allah belə geyindirirsə, sizi geyindirəcəyi nə qədər yəqindir. Nə yiyəcəyik,
nə içəcəyik deyə axtarıb narahat olmayın. Çünki dünyadakı bütpərəslər bütün bu şeyləri axtarırlar. Doğrudan da atanız bunlara ehtiyacınız olduğunu bilir. Lakin siz Allahın padişahlığını axtarın. Onda bunlar da sizə əlavə olaraq veriləcək. Qorxma, ey kiçik sürü! Çünki atanız padişahlığı sizə verməyi münasib gördü. Əmlakınızı satın və sədəqə verin. Özünüzə köhnəlməyən kisələr, göylərdə tükənməyən xəzinə hazırlayın. Ora nə oğru gələr, nə də onu güvə yiyər. Çünki xəzinəniz haradadırsa, ürəyiniz də orada olacaq. Qoy qurşaqlarınız bellərinizdə bağlı və çıraqlarınız yana-yana qalsın. Toy ziyafətindən qayıdan ağasını gözləyən adamlara oxşayın. Onlar ağaları gəlib qapını döyən kimi qapını açmağa hazır olurlar. Nə bəxtiyardır o qullar ki, ağa qayıdanda onları oyaq görür. Sizə doğrusunu deyirəm. O özü qurşaqlanıb qullarını süfrəyə oturdacaq və gəlib onlara xidmət edəcək. Ağa istər gecə yarı, istər ondan gec, səhərə yaxın gəlib qulları oyaq görsə, o qullar necə də bəxtiyardır. Amma bunu bilin ki, əgər evin yiyəsi oğrunun hansı saatda gələcəyini bilsəydi, evinin yarılmasına imkan verməzdi. Beləcə, siz də hazır olun, çünki bəşər oğlu gözləmədiyiniz vaxt gələcək. Peter dedi, Ya Rəbb, bu məsəli ancaq bizə danışırsan, yoxsa hamıya? Rəbb cavab verdi. Vaxtlı-vaxtında onlara yemək vermək üçün ağasının öz nökərləri üzərinə qoyduğu sadiq və ağıllı idarəçi kimdir? Nə bəxtiyardır o qul ki, ağası evinə qayıdanda onu iş başında görür. Sizə həqiqəti deyirəm, ağası bu qula bütün əmlakı üzərində idarəçiliyi tapşıracaq. Amma həmin qul ürəyində ağam gec gələcək deyərsə, başqa nökər və qaravaşları döyməyə, yeyib içməyə, sərxoşluğa uymağa başlayarsa, o qulun ağası onun gözləmədiyi gün və ağlına gəlmədiyi vaxt gələcək, ona ağır cəza verəcək, və onu sədaqətsizlərlə bir yerdə saxlayacaq. Ağasının istəyini bilib hazır olmayan və onun istəyinə əməl etməyən qul çox döyüləcək. Bilməyib o cəzaya layiq iş görən isə az döyüləcək. Kimə çox verilibsə, ondan çox da istəniləcək. Kimə çox tapşırılıbsa, ondan daha çox tələb olunacaq. Mən yer üzünə od yağdırmağa gəlmişəm. Kaş ki, bu od artıq alışıb yanaydı. Mənim alacağım bir vəftiz var. Bu vəftiz yerinə yetib qutarana dək necə də təzyiq altında olmalıyam. Siz düşünürsünüz ki, mən yer üzünə sülh gətirməyə gəlmişəm? Xeyr, sizə deyirəm ki, mən ayrılıq gətirməyə gəlmişəm. Çünki bundan sonra bir evdə yaşayan 5 nəfər bir-birindən ayrılaraq 3 nəfərə qarşı 2 nəfər, 2 nəfərə qarşı 3 nəfər olacaq. Çünki ata oğlundan, oğul atasından, ana qızından, qız anasından, qaynana gəlinindən, gəlin də qaynanasından ayrılacaq. İsa cəmaata bunu da dedi. Siz qərb tərəfdən qalxan buludu görəndə dərhal yağış yağacaq deyirsiniz. Bu da olur. Cənub küləyinin əsməsini görəndə qızmar isti olacaq deyirsiniz. Bu da olur.
Ey ikiyüzlülər, yeryüzünün və göyün görünüşünü seçə bilirsiniz. Bəs onda nə üçün indiki zamanı seçə bilmirsiniz? Nə üçün düzgün olan şeyə özünüz qərar vermirsiniz? Səni ittiham edənlə birgə hakimin yanına gedəndə yolda ikən onunla barışmağa çalış. Yoxsa səni hakimin qabağına sürüyər, hakim isə məhkəmə icraçısına ötürər, o da səni zindana atar. Sənə bunu deyirəm, axırıncı qəpik quruşunu verməyincə oradan əsla çıxmayacaqsan.